Salam axşamı xeyir hörmətli müştərilərimiz isə belə bir otağın iki otağa yığılma 45.7 kvadrat mənzil çəkir təqdim eləmək istəyirik. Bu mənzilin giriş hissəsindən girişdə girən də bax düz ortada böyük bir sanuzeldir. Gördüyünüz kimi bax böyük bir sanuzel. Mənzil Bakı Sumqayıt yol masivi Abşeron Gənclər Şəhərciyi Riyad Ticaret Mərkəzi ilə üzbüz dost xidmətinin arxa binasındadır. Tam kubçalı mənzildir. Mənzilin içində nə görürsünüzsə, hamısı mənzilin içində qalır. Bu sağ tərəfdə mənzilin yataq otağıdır. Bax, bu gördüyünüz böyük bir yataq otağıdır. Hazır kubçalı mənzildir. Bakı Sumqayıt yol masivi Abşeron Gənclər Şəhərciyi 11 mərtəbəli binanın 6-cı mərtəbəsində. Bax, bu gördüyünüz mənzilin yataq otağıdır. Yataq otağından çıxışda. Gəlirik çıxışda deməli. Yataq otağından çıxışda gəlirsən, bax burada. Yenə sağda sanuzeldir. Gəldim, bax bura qonaq otağıdır. Mənzil bir otağın iki otağa düzəlmə bir mənzildir. Hazır kubçalı bir mənzildir. Bu mənzilin qonaq otağı mənzildə hazır 270 manatdan kvadrat qalır. Yəni alıcını nəzərinə çatdıraq ki, 270 manata hal-hazırda mənzildə kvadrat qalır. Bu mənzilin qonaq otağı kubçalı bir mənzildir. Maya dəyərindən çox-çox aşağı qiymətə satılır. Buradan gəldin mənzilin balkon hissəsidir. Bax, balkon, qaz sayğacı, Aristonu, paltar yuan, moykası, qazı, bunlar hamısı mənzilin içində qalır. Abşeron Gənclər Şəhərciyi, Bakı Sumqayıt yol masivi 11 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Yenə mətbəx deyə də balkonu mətbəx edə bilər. Mətbəxdən çıxanda yenə gördüyünüz bu qonaq otağı. Bax, böyük bir geniş qonaq otağıdır. Mənzil 45.47 kvadrat metrdir. 10 nömrəli məktəbin, yəni dost xidmətin arxa binasında yerləşir. Mənzilin ümumi maya dəyəri, yəni təcili sürətdə satılır. Hazır giriyaşa bir mənzildir. Kirə verənlər üçün isə hazır 270 manat içində kirə qalır. Mənzilin ümumi dəyəri alıq-satqı daxil olmaqla 40 min manat təşkil edir.